Azərbaycanda iyul ayı üçün qeyri-rəsmiləri məlum olub. Unikal xəbər verir ki, 9-10 iyulda Qurban bayramı qeyd ediləcək. Lakin bu tarixlər şənbə bazara düşdüyünə görə növbəti günlə, yəni 11-12 iyul qeyri-iş günləridir. Beləliklə, bu ayda 2, 3, 9, 10, 11, 12, 16, 17, 23, 24, 30 və 31 tarixləri iş günləri deyil.